Salam hörmətli və dəyərli kanal izləyicilərimiz. Bu gün sizə təqdim edəcəyimiz bu gözəl ev Masazırda ikinci arazinin yaxınlığında qədim qalanın arxa istiqamətlərində yerləşir. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Baxın, evin çöldən görünüşü bu formadadır. Evin həyətinə rahatlıqla iki maşın yerləşə bilir. Quru bir ərazidə yerləşir. Yəni bu ərazidə nə mişlik yoxdur. Qaz su işıq daimidir. Bütün hamısının şotçiki çəkilib. Ev həm əşyalı, həm də əşyasız formada satılır. Qoşa daşından tikilib. Krokçit daşdır. Altı daş kürsülüdür. Keçəyindir evin içərisinə. Dostlar, bura evin girişidir, dəhlisi bu formadadır. Ümumilikdə 3 otaqdan ibarətdir. Tam təmirli bir evdir. Bir daha təkrarlayayım. Həm əşyalı, həm də əşyasız formada satılır. İndi isə keçək qonaq otağına. Bura qonaq otağıdır. Baxın, gördüyünüz kimi bütün əşyalar rahatlıqla yerləşə bilər. Mətbəxlə üzbəüz, üzr istəyirəm, qonaq otağı ilə üzbəüz mətbəx yerləşir. Gördüyünüz bu mətbəx mebelində qalacaq. Pəncərəsi öz həyətinə baxır. Kombi xətti hamısı çəkilib. Radiatorlar da var. Bura deməli birinci yataq otağıdır. Şəxsi təmirdir. Burada yerləşir evin sanitar qovşağı. Lazım olan bütün avadanlıqlar quraşdırılır. Burada isə yerləşir ikinci yataq otağı. Dostlar, yerini bir daha təkrarlayayım. Masazırda qədim qalanın arxa ərazilərində, yəni ikinci arazinin yaxınlığında yerləşir. Qaz su işıq daimidir. Bütün hamısının şotçikləri çəkib. Hal-hazırda evdə yaşayış var. Həyətinə rahatlıqla iki maşın yerləşir. Torpağında evində kupçası var. Yəni sənət kupçadır. Əşyalı formada 55 min manada, əşyası formada isə 52 min manada satılır. Real alıcıya cüzi endirimdə olacaq. Bir də dostlar, evimizdən bu qədər. Kanalımıza abunə olub, bildirişlər tonuna açıq saxlayıb, yeni mənzillərdən və evlərdən xəbərdar ola bilərsiniz. Videomuzu bəyənib, öz fikrinizi rəy bölməsində yazıb, bizi Instagram səhifəmizdən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.